28-ci fəsil. Rasulullah sallallahu aleyhi və səlləmin yeməkdən əvvəl və yeməyi bitirdikdən sonra dediyi barədə varid olanlar. 188-ci hədis. Əbu Əyyub əl-Ənsari radiyallahu anh demişdir. Bir gün biz Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında ikən ona yemək gətirdilər. Mən yeməyin əvvəlində bərəkəti olduqca çox olan, axırında isə bərəkəti olduqca az olan belə bir yemək görməmişdim. Biz ondan, bu necə oldu, ya Rasulullah, deyə bunun səbəbini soruşduq. Dedi, biz Allahın adını çəkib Bismillah deyib yeməyə başladıq. Buna görə də yeməyin əvvəli bərəkətli oldu. Sonra bir nəfər gəlib məclisə qoşuldu və uca Allahın adını çəkmədən yeməyə başladı. Onda şeytan onunla bərabər bu yeməkdən yedi və buna görə də bu yeməyin bərəkəti azaldı. Bu hədisi İmam Əhməd rəvayət etmiş, hədisin isnadında keçən İbn-i Ləhiyə sonradan hədisləri qarışmış Saduq ravidir. Həbələ Həbib İbn-i Avuz məchul ravidir. Elə bu səbəbdən də bu hədis zəif hesab edilir. Məhəmməd Nasiruddin Albani də Muxtəsəri Şəmail əsərində bu hədisin zəif olduğunu demişdir. Hədisin ravisi Əbu Əyyub Əl-Ənsari, Xalid ibn Zeyd, ibn Kuleyb Əl-Xazraci, Ən-Nəccari, radiyallahu anhü, Peyğəmbər sallallahu aleyhi və səlləmin məşhur sahabəsidir. İkinci Əqabə beyyətində Peyğəmbər sallallahu aleyhi və səlləmə beyyət etmiş, Bədirdə və digər döyüşlərdə, ələl xüsusda Konstantinopolə olan yürüşdə iştirak etmişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm Mədinəyə gəldiyi zaman möminlərin anası Səudə üçün hücrə və bir də məscid tikilənədək Peyğəmbər sallallahu aleyhi və səlləm Əbu Əyyub Əl-Ənsarinin evində qalmışdır. Əbu Əyyub radiyallahu anh hicrətin 52-ci ilində vəfat etmiş və Konstantinopol qalasının yanında dəfn edilmişdir. Bu hədisin mətnindən belə başa düşülür ki, yeməyin əvvəlində Bismillah deyilərsə, o yemək bərəkətli olar. Üstəlik, şeytan bu yeməkdən məhrum olar. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və səlləm səhih hədisdə belə buyurmuşdur. Adam evinə girərkən və yeməyə başlayarkən Allahı zikr etsə, şeytan yanındakılara deyər, burada sizin üçün nə gecələməyə bir yer, nə də bir yemək var. Əgər evə daxil olduqda Allahı zikr etməzsə, şeytan, siz gecələməyə yer tapdınız deyər və əgər yeməyə başladıqda Allahı zikr etməzsə, şeytan, siz həm gecələməyə yer, həm də yemək tapdınız deyər. Hədisi Müslim rəvayət edir. Qeyd etmək lazımdır ki, Bismillah sözü yalnız yaxşı işlərin əvvəlində, şəriətin buyurduğu hallarda deyilməlidir. Haram və ya məkruh bir iş gördükdə Bismillah demək qadağandır. 189-cu hədis. Ayşə radiyallahu anhə rəvayət edir ki, Rasulullah sallallahu aleyhi və sələm belə buyurmuşdur. Sizdən biriniz yemək yediyi zaman yeməyin əvvəlində uca Allahın adını çəkməyi unutsa, qoy Bismillahi əvvələhu və əxirəhu desin. Bu hədisi Abu Davud, Termizi, Nəsai, İbn-i Macə, Əhməd rəvayət etmiş, və Muhammed Nasiruddin Albani Muxtəsəri Şəmail əsərində onun səhih olduğunu demişdir. Bismillahi əvvələhu və əxirəhu əvvəlində də, axırında da Allahın adı ilə deməkdir. 190-cı hədis. Rəvayət edilir ki, bir dəfə Rasulullah sallallahu aleyhi və səlləmin qabağına yemək qoyulduğu zaman Ömər ibn Əbu Sələmə onun yanına gəlmiş və Rasulullah sallallahu aleyhi və səlləm ona belə buyurmuşdur. Oğul bala, yaxın gəl, Bismillah de və sağ əlinlə öz qabağından ye. Bu hədisi Buxari, Müslim, Əbu Davud, Tirmizi, Nəsai, İbn-i Macə və Əhməd rəvayət etmişdir. Hədistə adı keçən az yaşlı sahabə Əbu Hafs, Ömər ibn Əbu Sələmə ibn Əbdüləsəd Əl-Quraşi radiyallahu anhü, Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabəsidir. Bu hədistə yemək ədəbinin üçü qeyd edilmişdir. Bismillah demək, sağ əllə yemək və bir də öz tərəfindən yemək. İmam Buxarinin rəvayət etdiyi hədistə Ömər ibn Əbu Sələmə radiyallahu anhü demişdir.
Mən Peyğəmbər sallallahu aleyhi və səlləmin himayəsi altında böyüyən bir uşaq idim. Yemək yeyəndə mən əlimi qabın hər tərəfinə uzadırdım. Bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm mənə belə buyurdu. Balaca, Bismillah de, özün də sağ əllə və öz qabağından ye. O gündən bəri mən yeməyi ancaq bu qaydada yeyirəm. Hədisi Buxari rəvayət edib. Hədisə diqqət etsək, başa düşərik ki, səhabə bu hadisədən sonra Peyğəmbər sallallahu aleyhi və səlləmin bu əmrini həmişə yerinə yetirib. Uşaq vaxtından ta yaşa dolana dək Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə riayət edib. Sahabələrin hamısı belə olmuşlar. Allahın Rəsulu sallallahu aleyhi və səlləm onlara bir iş buyurduqda onu dərhal yerinə yetirər və bunu davamlı edərdilər. Odur ki, Allah subhanahu teala onları islah edir. İmam Malik rahimahullah onların barəsində danışarkən demişdir. Bu ümmətin əvvəlinciləri nəyin sayəsində islah olmuşlarsa, axırıncıları da yalnız onun sayəsində islah ola bilərlər. İmam Malik rahimahullah demək istəyir ki, insan yalnız Quran və sünnəyə riayət etməklə, Allahın və onun Rəsulunun sallallahu aleyhi və səlləmin buyruqlarını yerinə yetirməklə islah oluna bilər. Bu hədistən həm də o nəticə çıxır ki, yemək yedikdə Bismillah demək və sağ əl ilə yemək vacibdir. Əks halda adam bu vacibləri tərk etdiyinə görə günah qazanır. Çünki belə olduğu təqdirdə şeytan onun yeməyinə şərik olur. 191-ci hədis. Əbu Səid-i Xudri radiyallahu anh demişdir. Rasulullah sallallahu aleyhi və səlləm yeməyini bitirdikdən sonra deyərdi. Elhamdülillahilləzi ət'amənə və səqanə və cəalənə minəl muslimin. Bu hədisi Əbu Davud və Əhməd rəvayət etmişdir. Hədisin isnadında keçən İsmail ibn-i Riyah məchul ravidir. Muhammed Nasrəddin Albani Muxtasar-ı Şəmail əsərində bu hədisin zəif olduğunu demişdir. Bu duanın tərcüməsi belədir. Bizi yedirdən, bizi içirdən və bizi müsəlman edən Allaha həmd olsun. Yeri gəlmişkən qeyd edək ki, yeməkdən sonra edilən dua barədə neçə-neçə səhih hədislər varid olmuş və həmin hədislərdə bu duaların ayrı-ayrı ləfsləri zikr edilmişdir. Məsələn, Elhamdülillahi hamdən kəthirən tayyibən mübarəkən fih, qeyrə məkfiyyun və lə müvəddəin və lə müstəğnə anhu Rabbənə. Rəbbimiz Allaha həmd olsun. Özü də çoxlu, xoş, mübarək, sonsuz, ardı arası kəsilməyən, onsuz keçinmək mümkün olmayan bir həmdir. Hədisi Buxari rəvayət edib. Yaxud, Elhamdülillahilləzi kəfənə və ərvənə qayrə məkfiyyun və lə məkfurin. Ehtiyacımızı ödəyən və susuzluğumuzu yatıran Allaha həmd olsun. Özü də sonsuz və inkar olunmayan bir həmdir. Bu hədisi də Buxari rəvayət edib. Yaxud, Elhamdülillahilləzi ət'amani həzə və rəzəqənihi min qayri həvlüm minni və lə quvvə. Bunu mənə yedirdən və özüm heç bir qüdrət və güc sərf etmədən onu mənə bəxş edən Allaha həmd olsun. Bu hədisi də Tirmizi rəvayət edir. Hərçənd müsəlmana yeməyini bitirdikdən sonra sadəcə Elhamdülillah demək yetər. Lakin yaxşı olar ki, bu xüsusda sünnədə varid olmuş duaların hamısını öyrənsin və vaxtaşırı bu duaları etsin. 192-ci hədis. Əbu Umamə radiyallahu anh demişdir. Rasulullah sallallahu aleyhi və səlləm yeməyini bitirdiyi və önündəki süfrə yığışdırıldığı zaman deyərdi. Elhamdülillahi hamdən kəthirən tayyibən mübarəkən fih, qayrə müvəddəin və lə müstəğnə anhu Rabbənə. Bu hədisi Buxari, Əbu Davud, Tirmizi, Nəsai, İbn Məcə və Əhməd rəvayət etmişdir. Hədisin ravisi Əbu Umamə Əl-Bəhili radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabəsidir. Bu hədisdəki duanın tərcüməsi Rəbbimiz Allaha həmd olsun. Özü də çoxlu, xoş, mübarək, sonsuz, ardı arası kəsilməyən, onsuz keçinmək mümkün olmayan bir həmd. Burada xoş dedikdə riyadan uzaq Allah üçün olan bir həmd. Mübarək deyildikdə
bu həmdin savabının artması nəzərdə tutulur. Allahı bu cür həmd etmək mübaliğə, yəni adi həmddən fərqli olaraq həddən ziyadə tərif etmək sayılır. Bunun müqabilində qazanılan savabın həddi də yalnız Allaha bəllidir. Bu xüsusda varid olmuş hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir. Bir nəfər əlhəmdülilləhi kəthiran, Allaha çoxlu həmdlər olsun dedi. Bunu eşidən mələk onun savabını yazmağa aciz qaldı və buna görə Rəbbinə müraciət etdi. Rəbbi də ona belə buyurdu. Qulum necə deyibsə, elə də yaz. Çoxlu. Hədisi Tabarani Mucamul Əvsat əsərində rəvayət etmiş və Şeyx Albani Rahiməhullah silsilətil əhədisi səhiyyədə onun səhiy olduğunu bildirmişdi. Digər bir hədisdə Rifa İbn Rafi radiyallahu anh demişdir. Bir dəfə biz Peyğəmbər sallallahu aleyhi və sələmin arxasında namaz qılırdıq. O, rükudan başını qaldırıb Səmi Allahu limən həmidəh dedi. Arxasında duran bir nəfər isə Rabbənə və ləkəl həmd həmdən kəthirən tayyibən mübarəkən fih dedi. Peyğəmbər sallallahu aleyhi və sələm namazı bitirdikdən sonra soruşdu. Bunu deyən kim idi? Səhabə mən deyə cavab verdi. Onda Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu. Mən 30-dan çox mələk gördüm ki, bu sözü hansı biri daha tez yazacaq deyə bir-birini ötməyə çalışırdılar. Hədisi Buxari rəvayət edib. Bu cür zikirlər müdaaf, savabı qat-qat artan zikir adlanır. Yəni, bir neçə kəlmədən ibarət olmağına rəğmən sahibinə həddən ziyadə savab qazandırır. Ən gözəl kəlmə isə Lə iləhə illallah kəlməsidir. Abdullah ibn Amr radiyallahu anhümə rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və sələm demişdir, ümmətimdən olan bir kişi qiyamət günü məxluqatın qarşısına çağırılacaq və ona 99 ədəd kitab göstəriləcək. Hər bir kitabın ölçüsü gözün gördüyü son məsafəyə qədər olacaq. Sonra qüdrətli və qüvvətli Allah buyuracaq, bunlardan birini inkar edə bilərsənmi? O, xeyr, ey Rəbbim, deyə cavab verəcək. Allah buyuracaq, əməlləri yazan gözətçi mələklərim sənə zülm ediblərmi? Bu qədər kitabın qabağında sənin savabın ola bilərmi? O adam qorxu içində xeyr deyə cavab verəcək. Onda Allah buyuracaq, əksinə, dərgahımızda sənin üçün savab vardır. Odur ki, bugün sənə zülm edilməyəcək. Bu vaxt onun qarşısına içində Əşhədu ən lə iləh illallah və ənnə Muhammədən abduhu və rasuluhu yazılmış bir kağız parçası qoyulacaq. Adam deyəcək, ey Rəbbim, bu qədər kitabın qabağında bu kağız parçası nə fayda verə bilər? Allah buyuracaq, sənə zülm olunmayacaq. Sonra kitablar tərəzinin bir gözünə, kağız parçası isə digər gözünə qoyulacaq və bu kağız parçasının ağırlığından o kitablar havaya qalxacaq. Hədisi Tirmizi rəvayət etmiş və Şeyx Albani onun səhih olduğunu demişdir. Bu növ zikrə daha bir misal çəkmək olar. Subhanallahi və bihəmdihi, adədə xalqihi, və rida nəfsihi, və zinətə arşihi, və midədə kəlimətihi. Yaratdıqlarının sayı, özündən razı olduğu, ərşinin ağırlığı və kəlmələrinin çoxluğu qədər Allaha həmd sanalar və təriflər olsun. 193-cü hədis. Ayşə radiyallahu anh demişdir. Bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrindən 6-sı ilə birlikdə yemək yiyərkən, bir bədəvi gəlib 2 loxmaya bu yeməyin hamısını yedi. Onda Rasulullah sallallahu aleyhi və sələm belə buyurdu. Əgər Bismillah desəydi, bu yemək sizə bəs edərdi. Muhammed Nasirəddin Albani Muxtasəri Şəməil əsərində bu hədisin səhih olduğunu demişdir. Demək Bismillah demək, yeməyin bərəkətini artırır. Demədikdə isə onun bərəkətini aparır. 194-cü hədis. Ənəs ibn Malik radiyallahu anh rəvayət edir ki, Rasulullah sallallahu aleyhi və sələm belə buyurmuşdur. Allah yemək yedikdən və ya su içdikdən sonra ona həmd edən bəndəsindən razı qalır. Bu hədisi Müslim, Tirmizi, Nəsai və Əhməd rəvayət etmişdir.
Hədisdən belə nəticə çıxır ki, tələffüzü çox asan olan bir kəlmə ilə Allahın razılığını qazanmaq olar. Bir kəlmə ilə. Nə asan, nə gözəl. Bu şəriəti bizim üçün bu qədər asanlaşdıran və bu nemətləri bizə əta edən Rəbbimizə həm sənalar olsun. Bu xüsusda Uca Allah buyurur, əgər şükr etsəniz, buna görə sizdən razı qalar. Əgər biz Allahın bizə əta etdiyi nemətlərə şükr etsək, Allah bu nemətləri həm artırar, həm də bərəkətli edər. Bu xüsusda da Uca Allah belə buyurur, əgər şükr etsəniz, sizə olan nemətimi artıraram. Yox, əgər nankorluq etsəniz, bilin ki, mənim əzabım şiddətlidir. Digər ayədə isə buyurur, Allaha şükr et. Kim şükr etsə, özü üçün şükr etmiş olar. Kim nankor olsa, bilsin ki, Allah onun şükrünə möhtac deyildir. Tərifə layiqdir. Yeri gəlmişkən qeyd etmək lazımdır ki, hər loxmanı yedikdən sonra əlhəmdülillah deməyə lüzum yoxdur. Hədislərdən açıq aydın başa düşülür ki, bunu yemək bitirdikdən sonra demək lazımdır.